Tam əşyalı iki otaqdan ibarət yenə bir mənzilimiz çıxıb satışa. Mənzildə olan bütün əşyaları qalır. Yalnız paltaryan, xaladenik və televizor mənzildən çıxarılır. Qalan gördüyünüz bütün mebel əşyalarıdır, kondisionerdir. Mənzildə qalacaq. Mənzil yerləşir 7 mərtəbəli binanın 7 mərtəbəli binanın 4-cü mərtəbəsində. Dediyim kimi, mənzildən yalnız paltaryan, xaladenik və televizor çıxır. Başqa bütün əşyalar mənzildə qalacaq. Tam əşyalı, qiymət də super bir qiymətdir. Mənzilin mətbəxi bu hissədə nəzərdə tutulub. Çox gözəl formada. Qranit olan yerlər isti döşəmədir. Bu hissədə yerləşir sanuzel. Mənzil Xırdalan şəhərində yerləşir. Avpark yaşayış kompleksinə yaxındır. Marşrut dayanacağına yaxındır. Bütün şəhərə gedən marşrutlar binanın qarşısına yaxınlığından keçir daha doğrusu və yataq otağından balkonuna çıxış var. Ümumi sahəsi 49 kvadrat metr olan bu mənzilin qiyməti 65 min manatdır. Real alıcı ilə yenə qiymətdə danışmaq olar. Əlaqə nömrələrimiz səhifədədir. Sağ olun.